Salam müəllimlər, xoş gördük hər birinizi. Deməli, bugün keçirilmiş sınav imtahanının suallarını izah edəcəm sizlər üçün. İbtidai siniflərdə olan sualların izahı. Başlayaq birinci sualına müəllimlər. Deməli, nədir? Qeyd olunmuş sözlərdən hansılar? Sualın şərtinə həmişə demişəm ki, fikir verin. Qeyd olunmuş sözlərdən hansılar yalnız mənsubiyyət şəkilçisi qəbul edib? Yalnız mənsubiyyət. Başından, burada mənsubiyyət şəkilçisi var? Var. Bəs yalnız mənsubiyyətdir? Yox. Axı, burada çıxışlı xal şəkilçisi də var. Deməli, bir olmaz. Bizə nə deyil? Yalnız mənsubiyyət. Burada mənsubiyyətlə yanaşı hal şəkilçisi də var. Ona görə bir olmaz. Sevdanın, bu ümumiyyətlə hal şəkilçisidir. Qəmi, yalnız mənsubiyyət şəkilçisidir. 3. Xəyalım, mənim xəyalım 4 doğrudur. Yəni mənsubiyyətdən sonra başqa heç bir şəkilçi gəlməyibdir. Qəmi, sevdanın qəmi mənsubiyyətdir. Başqa şəkilçi yoxdur, yalnız mənsubiyyətdir. Xəyalım yalnız mənsubiyyətdir. Gəzirdir, bütün aləmi gəzir. Nəyi gəzir? Gəzirdir, aləmi. Bu təsirli hal şəkilçisidir, bizə lazım deyil. Heç mənsubiyyət şəkilçisi yoxdur. Bu dustaq könlüm, mənsubiyyət şəkilçisi var, amma mənsubiyyətdən sonra bir dənə də hal şəkilçisi gəlibdir, ona görə də olmaz. Niyə? Çünki sualın şərtində bizə nə deyir? Yalnız mənsubiyyət şəkilçili söz. Yalnız mənsubiyyət şəkilçisi qəbul edən hansıdır? 3, bir də 4. Tapşırığın doğru cavab olacaq B bəndi müəllimlər. Keçirik ikinci suala. Cümlələrdən biri quruluş baxımından digərlərindən fərqlənir. Quruluş baxımından. Baxaq görək necə gedir. Hamı gəzmək istəyirdi. Pandemiya imkan vermirdi. Gəzmək istəyirdi hamı. İmkan vermirdi pandemiya. Hər cümlənin özünün mübtəda xəbəri var. Hər xəbərin özünün mübtədası var. Deməli, mürəkkəb cümlədir. Həyat qəribədir. Qəribədir. Nə? Həyat. İndi heyvanlar insanları gəzdirirdi. Gəzdirirdi. Nə? Heyvanlar. Deməli, 2 dənə cümlədir. Hər cümlədə də xəbərin özünün mübtədası var. Hər cümlənin öz qrammatik əsası, mübtəda xəbəri var. Deməli, mürəkkəb cümlədir. Yəni, bu cümlə məlum məsələdir. İndi heyvanlar insanları gəzdirir. Bəli, heyvanlar adamlara deyir ki, qorxma, çıx söylə, mən səni gəzdirəcəm. Hər şey mənlikdir, tutmazlar. Bəli, heyvan gəzdirəndə adamı gəzməyə imkan verirdilər. İnsanlıq o qədər inkişaf edib ki, heç yəni buna mübtəda xəbərə baxmağa ehtiyac yoxdur. Bunu demişəm dəfələrlə ki, bir cümlədə tabelli bağlayıcı varsa ki, tabelli aydınlaşdırma bağlayıcı. O mürəkkəb cümlədir. Niyə? Çünki tabelli bağlayıcılar ancaq mürəkkəb cümlədə işlənir. D bəndi. Ağıl yaşda deyil. Yaşdadır, yaşda deyil. Təsdiqin inkar formasında nə? Ağıl. Yaşda deyil, başdadır. Ağıl yaşda deyil, başdadır. 2 xəbər var, bir mübtədası, bu bir cümlə. Amma başa ağıl verən nədir? Yaşdır. Yaşdır, nə? Başa ağıl verən. Başa ağıl verən də yaşdır. Deməli, hər cümlənin özünün mübtəda xəbəri var, hər cümlənin özünün qrammatik əsası var, mürəkkəb cümlədir. Deməli, A bəndi mürəkkəb, B bəndi mürəkkəb, C bəndi mürəkkəb, D bəndi mürəkkəb. İndi baxaq, insanlar sizin göstərdiklərinizi deyil, öz görmək istədiklərini görürlər. İnsanlar sizin göstərdiklərinizi görmürlər, yəni deyil, burada elə bil ki, ekvivalent nədir? Əvəzləyici kimi belə deyək də, daha doğrusu işlənmişdir. Ona görə də 2 xəbər var. Göstərdiklərinizi görmürlər, öz görmək istədiklərini görürlər. Göstərdiklərinizi görmürlər. Kim? İnsanlar. Görürlər, yenə də insanlar. 2 xəbər var, 2 xəbər var. Amma bir dənə mübtəda var. Hər xəbərin özünün mübtədası yoxdur ki, bunlardakı kimi. Burada 2 dənə xəbər var, bir dənə mübtəda var. Ona görə də necə cümlədir? Sadə cümlə. Deməli, verilən bəndlər içərisində hansı cümlə quruluş baxımından digərlərindən fərqlənir? Y bəndi. Niyə? Çünki Y bəndi sadədir, amma digər bəndlərdəki cümlələr quruluş baxımından mürəkkəbdir.
Hamısı mürəkkəb, biri sadə. Sadə olan digərlərindən fərqlənir. Ona görə tapşırığın doğru cavabı olacaq Y bəndi. Sonra gəlirik 3-cü cümləyə. Maraqlı məqamlardan da biri budur. Cümlələrin hansında da, də, ədat deyil. Aha. Deməli, baxaq. Yat da, bala, nə gözləyirsən? Bəzən qarışdırırlar ki, dadan sonra vergül. Bu məqamı da sizin yəni məqsədli şəkildə bu sualı deməli, sınaq imtahanına gətirmişəm ki, bu tipli suallar düşəndə sizi deməli, nədir, çaşdırmasın. Ən azından miqə qədər bu barədə sizdə bir məlumat olsun. Çünki bəzən deyirlər ki, dadədən sonra deməli nədir, vergül varsa o bağlayıcıdır, yoxdursa ədatdır. Amma məsələn fikir verin, burada hamısında dadədən sonra vergül var. Aha. İndi baxaq görə bu nə məsələdir? Yat da, bala, nə gözləyirsən? Yat, nə gözləyirsən? Yəni burada əslində vergül var. Baxın, buradakı da birinci onu deyək, ədatdır. Necə fərqləndirirdik? Bunu sizə asan bir sadə üsulunu demişdim. Dana, dənə ilə əvəz edə biliriksə. Yat dana, nə gözləyirsən? Görürsünüz, dana, dənə ilə əvəz edə bilirəmsə ədatdır. Və niyə vergül var? Xitaba görə. Yəni burada dadədən sonra vergül işləməsə xitaba görülür. Demişdik ki, xitab cümlənin ortasında gələrsə hər iki tərəfində vergül olmalı. Yəni burada dadan sonra vergül olmasına baxmayaraq dana, dənə ilə əvəz edə bilirəm deyə bu nədir? Ədatdır. Gedək də, nə durmursan? Gedək də, nə durmursan? Görsən, əvəz edə bilirəm. Yenə də deməli, ədatdır, özündən sonra vergül var. Amma bu vergül, gedək, nə durmursan? Bu iki dənə sadə cümlənin vergülüdür. Elə bir ki, yəni gedək sözünün vergülüdür. Xəbərin vergülüdür. Gedək. Bu ümumiyyətlə mürəkkəb cümlədir. Biz nə durmursan, nə dayanmırsan, sən nə dayanmırsan? Hər deməli xəbərin özünün mübtədası var. Mürəkkəb cümlə arasında da vergül olur. Sadəcə bir dənə ədat gəldiyinə görə, elə bir ki, bura vergül işarəsi. Bu vergül iki sadə cümlə arasında işlənən vergüldür. Ədatdan sonra düşübdür. Yəni ədatın vergülü deyil. Aha. Sən də yəqin ki, gedəcəksən. Burada dədən sonra vergülün olması yəqin ki, yəni bu bilirsiniz buna görədir. Hər iki tərəfində ortada gələndə modal sözün vergül olur. Ədat deyil, bağlayıcıdır. Bunu necə tapırıq? Əgər demişdim ki, də ilə yanaşı cümlədə hətta işlədə bilirəmsə, o ədat deyil, bağlayıcıdır. Hətta sən də yəqin ki, gedəcəksən. Yəni. O birisi, bu birisi, hətta sən də gedəcəksən. Sənin də orada iştirakını bildirir. Bu iştirak bağlayıcısıdır. Deməli, oldu B bəndində ədat oldu. C-də ədat deyil, doğru cavab C bəndidir. İndi bu digərlərinə baxaq. Nə qədər burada da deməli dadə ədatdır. Nə qədər desəm də sasədən sonra gələn demişdik ki, sasədən sonra gələn dadə nədir? Ədatdır. Sasədən sonra gələn dadə ədatdır. Bu da budaq cümlə ilə baş cümlənin arasında vergül işlənir. Dədən sonra görülür. Yəni bu vergül budaq cümlə ilə baş cümlənin ortasında işlənən vergüldür. Ədata görə qoyulmayıb. Necə ki burada dədən sonra vergül ədata görə qoyulmayıb. İki sadə cümlə arasında işlənir. Burada da tabeli mürəkkəb cümlədir. Budaq cümlə ilə baş cümlənin arasında deməli vergüldən istifadə olunub. Ədatın vergülü deyil. Söylə də niyə vaxtında onlayn dərslərdə iştirak etmirsən? Söylə də, niyə vaxtında onlayn dərslərdə iştirak etmirsən? Yoxsa asanlıqla dana, dənə, dabə ilə əvəz edə bilirəm, ədatdır. Yenə söylə, vergül. Niyə vaxtında onlayn dərs, sən söylə, niyə vaxtında onlayn dərslərdə iştirak etmirsən sən formasında? Yəni, deməli, intonasiyadan asılı olaraq bu intonasiyanın vergülüdür. Ədatın deməli vergülü deyil. Ona görə burada da deməli, dadə ilə əvəz edə bilirdik, ədatdır. Bizlər nə deyik ki, ədat deyil. Deyil. Sən də, necə tapdım? Hətta artırdım. Hətta sən də yəqin ki, gedəcəksən. Dadəni tapa ən sadə üsulu. Dana, dənə, dabə ilə əvəz edə biliriksə, ədatdır. Əvvəlinə əvəz edə bilmiriksə, əvvəlinə hətta artıra biliriksə, orada bağlayıcı kimi işlənir. Üstə cavab olacaq C-dən. Sonra gəlirik 4-cü suala. Aha, maraqlı suallardan biri də budur. Bunu deməli, nəyə fikir verdik? Bəzən deyirlər ki, müəllim, suallar var ki, oradan bir neçə məntiq çıxır. Amma mən fikir versə, sualın şərtində bunu dəqiq şəkildə qeyd eləmişəm. Mənşə baxımından. Yəni, dilimizdə olan sözlər mənşəyinə görə iki yerə bölünür. Hansılardır? Alınma sözlər, bir də milli sözlər. Dildə olan sözlər mənşəyinə görə neçə yerə bölünür? İki yerə. Alınma
və belə deyək də, milli alınma və ya milli olması baxımından sən məntiqə fikir verməsən, sözlərin özünə görə yox. Yəni, mən baxacam ki, sait sözü alınmadır. 2 dənə sait qoşalığı var. Bu oldu alınma. Alınma sözdür. Qoşma sözü kökü feildir. Qoşmaq. Bir sözün kökü feildirsə o millidir. Qoşma sözü millidir. Samit sözü ahəng qanunu pozulubdur. Alınma sözdür. Aha, samit sözü alınmadır. Bağlayıcı sözü isə bağlamaq, bağlayıcı. Milli sözdür. İndi şərtə fikir verirəm. Yəni, bu fonetika bölməsidir, bu köməkçi nitq hissəsidir, elə baxmırıq. Çünki mən sualın şərtində soruşuram, mənşə baxımından. Yəni, alınma və milli olması baxımından. Sait sözü alınma, qoşma milli, alınma milli. Ardıcılıq necə gəlir? Alınma, milli, alınma, milli. İndi davam edirsə, deməli, alınmanı tapmalıyam. Alınma sözü. Bəndlər içərisində alınma sözü hansıdır? Ədat sözüdür. Tapşırığın doğru cavabı A bəndi. Say sözü millidir. Vurğu sözü millidir. Uzlaşma sözü millidir. Aramaq, axtarmaq kökü feildir. Arayış sözü millidir. Yəni, məntiq ardıcılığa görə biz alınma sözü tapmalıyıq. Alınma sözü də hansıdır? Ədat sözüdür. Yəni, bu qədər sadə. Yoxsa, ay mən fikirləşim ki, yəni burada özümdən saitlə samit fonetika bölməsidir. Qoşma ilə bağlayıcı köməkçi nitq hissəsidir. Nə bilim, nəyi tapacam, neyi yiyəcəm. Yəni, o baxımdan baxmırıq. Çünki sualın şərtində dəqiq baxımından testdə bu cür yanaşmaq lazımdır. 5-ci sual. Aha. Hansı cümlədə qoşma işləndiyini dəqiq söyləmək olar? Yəni, iki başlı deyil də. Yəni, biləcəksən ki, bu cümlədə, bu bəndlər içərisindəki cümlənin hər hansı birində bu 100% qoşmadır. Yəni, bu da o tərəf, bu tərəfi yoxdur. İki başlı deyil, iki cür düşünülə bilməz. A bənim. Səndən əvvəl bunu eşitməmişdim. Biz bunu iki cür düşünə bilərik. Səndən əvvəl qoşma kimi, səndən qabaq bunu eşitməmişdim. Bu mənada qoşma. Bir də yerini dəyişə bilirəm. Əvvəl səndən bunu eşitməmişdim. Yəni, əvvəllər səndən belə bir şey eşitməmişdim. Əvvəllər səndən bunu eşitməmişdim. Və yerini dəyişə bilirəmsə, cümlənin mənası itmirsə, o deməli nədir? Zərf kimi də işlənə bilər. Eyni zamanda cümlənin məzmununda səndən əvvəl, səndən qabaq, həm də qoşma kimi. Yəni, A bəndində həm qoşma, əvvəl sözü, həm də zərf kimi düşünülə bilər. Ona görə də deməli, bunu götürmürük. Evə kimi ötürdün? Bunu da iki cür düşünə bilərik. Bir sual verirəm. Evə kimi ötürdün? Evə kimi ötürdün? Kim idi o? Sual əvəzliyi. Bir də deyirik ki, evə kimi ötürdün? Evə qədər ötürdün? Evə cəm ötürdün? Həm sual əvəzliyi kimi, həm də qoşma kimi yenə də iki cür. Burada da iki cür anlaşılır. Əvvəl sözü. Həm qoşma, həm zərf. Burada da iki cür anlaşılır. Həm sual əvəzi, həm qoşma kimi. Gəlirik C bəndinə. Bu da olmayacaq. Niyə? Məktəbə sarı taksi gəlirdi. Məktəbə sarı, məktəbə doğru, məktəbə tərəf, məktəbə qarşı taksi gəlirdi. Yəni, burada deməli nədir? Qoşma kimi. Aha. Bir də deyirik, məktəbə həmişə sarı taksi gəlirdi. Yəni, badımcan rəngində olan bu taksilərdən yox, sarı, çiçək taksilərdən gəlirdi. Çiçək taksi, bəli. Sarı taksi, necə taksi? Bir də məktəbə sarı, məktəbə doğru, məktəbə tərəf. Həm qoşma, həm də sifət kimi düşünülə bilər. İki cür. Yalnız qoşma yox. Bu da getdi. Səndən sonra soruşacağım. Burada da olmaz, iki cür düşünülür. Niyə? Səndən sonra, yəni sən çıx get, ondan sonra, səndən sonra soruşacağım. Sən gedəndən sonra. Qoşmadır. Bir də yerini dəyişə bilirəm. Sonra səndən soruşacağım. Yəni, indi bundan soruşuram. Sonra da növbə gəlib sənə çatacaq. Sonra səndən soruşacağım. Yerini dəyişə bilirəm. Sonra sözü həm zərf kimi işlənə bilər, həm də qoşma kimi. Deməli, burada da olmaz. Tapşırığın doğru cavabı olacaq D bəndi. Aha, burada da maraqlı bir məqamı qeyd eləmişəm ki, imtahanda bu tipli suallar çıxarsa, hər ehtimala qarşı hazırlıqlı olasınız bunlarda. Bəzən baxan kimi heç cümləni axıra qədər oxumurlar. Deyir ki, dostumla mən şəhərdə görüşdüm. Ay müəllim, sual səhvdir. Ay bala, niyə səhvdir? Nə olub? Axı, mən burada lanı və ilə əvəz edə bilirəm. Dostumla mən şəhərdə görüşdüm. Heç burada qoşma yoxdur axı. Yox, elə deyil. Elə deyil. Fikir veririk xəbərə. Görüşdüm. Neçənci şəxsin xəbərli şəkilçisi var? Mən. Kim görüşdü? Mən görüşdüm. Mən mübtəda görüşdüm xəbər.
Xəbər yalnız mənlə uzlaşır. Xəbər birinci şəxsin təkindədirsə, oradakı la ancaq qoşma olacaq. Ancaq qoşma. Çünki ikimiz bir yerdə görüşdüm ola bilməz axı. Əgər sən burada lanı bağlayıcı kimi düşünsən, dostum və mən şəhərdə görüşdüm olmaz axı. Bu bağlayıcı olsaydı əgər, görüşdük olmalıydı. Görüşdük. Siz deyən məsələ budur. Əgər la burada və ilə əvəz oluna bilsəydi, bağlayıcı olsaydı, onda xəbər görüşdüm, yox, görüşdük olardı. İkimiz, dostum və mən görüşdük, ikimiz bir yerdə görüşdük. Amma burada görüşdük deyil axı. Görüşdüm təkcə mən. Mən, elə bir ki, yeri dəyişib. Tək qısa konkret belə deyim. Mən dostum ilə şəhərdə görüşdüm. Çaşdırıcı. Yəni, bu məqamı diqqətə çatdırmaqdan ötürü mən bunların yerini dəyişdim. Dostumla mən, yəni dostum ilə mən şəhərdə görüşdüm. Yəni, buradakı lanın bu tipli testlərdə qoşma və yaxud da bağlayıcı olduğunu fərqləndirmək üçün xəbərdəki şəkilçiyə diqqət yetirmək lazımdır. Birinci şəxsin təkindədirsə, xəbər görüşdüm mən, yalnız mənə aiddirsə, mənlə uzlaşırsa, mən mübtədası ilə uzlaşırsa, həmcis mübtəda deyilsə, o zaman buradakı la nədir? Qoşmadır. Yəni, buradakı la ancaq qoşma kimi düşünülə bilər. Bu, başqa variantı yoxdur. Biz buna bağlayıcı deyə bilmərik. Bunun bağlayıcı olmağından ötürü buradakı xəbər görüşdük formasında olmalıdır. Bir daha təkrar edirəm. Xəbər birinci şəxsin təkindədirsə, yalnız qoşma. Xəbər birinci şəxsin cəmindədirsə, buradakı la bağlayıcı ola bilərdi. Amma burada görüşdüm, təkcə mən görüşdüm. Mən kimdən görüşdüm? Dostumla, dostum ilə, kim ilə? Tamamlıqdır. Aydın oldu, bax, bu formada yadda saxlayır. Yəni, D bəndində la yalnız qoşmadır. Bunun başqa variantı yoxdur. Və ilə əvəz edə bilməzsən, çünki görüşdümdür. Görüşdük olsaydı, hə. Sonra keçirik 6-cı sual. Uyğunsuzluğu müəyyən edin deyə bizdən soruşur. Uyğunsuzluq görək nədir? Bəli. Onsuz da sxemin şərtində qeyd olunub. Yiyəlik hallı söz, virusun, mənsubiyyət şəkilli söz, təkamülü, bəli, COVID-19 getdikcə, bəli, daha da təkamül edir. Yeni versiyaları daha təkamül etmiş, güclənmiş formaları meydana çıxmış olur. Yiyəlik hallı sözün ikinci tərəfi mənsubiyyət şəkilli söz olarsa nə əmələ gəlir? Üçüncü növ təyini söz birləşməsi əmələ gəlir. Virusun təkamülü, birinci tərəf yiyəlik, ikinci tərəf deməli nədir? Mənsubiyyət oldu. Üçüncü növ təyini söz birləşməsi. Karantinin yiyəlik, birinci tərəf. Elə bir ki, belə yazım da sxemi. Birinci tərəf yiyəlik, üstəgəl. İkinci tərəf mənsubiyyət. Olacaq nə? Üçüncü növ təyini söz birləşməsi. Birinci tərəf yiyəlik, ikinci tərəf mənsubiyyət oldu üçüncü növ. Karantinin yiyəlik artması mənsubiyyət. Yiyəlik, mənsubiyyət, karantinin artması üçüncü növ. Virus təkamül edir. Karantini getdikcə artırırlar və bunu görən müəllimlər narahat olmağa başlayır. Müəllimlərin narahatlığı. Birinci tərəf yiyəlik, ikinci tərəf mənsubiyyət, müəllimlərin narahatlığı üçüncü növ. Və müəllimlərin narahatlığı və virusun təkamülü, karantinin artması nəyi gətirir? İmtahanın tarixinin dəqiq olmaması. İmtahanın yiyəlik, tarixi mənsubiyyət oldu üçüncü növ təyini söz birləşməsi. Bəs burada sənin yiyəlik, oxuduğun mənsubiyyət, amma bu üçüncü növ təyini söz birləşməsi olmayacaq. Niyə? Biz demişdik ki, əsas tərəfdə dıqdik üstəgəl mənsubiyyət varsa, yəni dıqdik üstəgəl mənsubiyyət varsa, o istənilən halda olacaq feili sifət tərkibi. Yəni feili birləşmə. Əsas tərəf dıqdik mənsubiyyətdirsə, mənsubiyyət olsa da belə. Çünki bu mənsubiyyəti biz bunlardakı kimi sonradan ora artırmamışıq. Bu mənsubiyyət elə dıqdikin öz mənsubiyyətidir. Feili sifət heç vaxt dıq formasında feili sifət əmələ gətirmir. Dıq mənsubiyyətlə bir yerdə feili sifət əmələ gətirir. Yəni bu mənsubiyyət feili sifətin tərkibində olan, özünə məxsus olan mənsubiyyətdir. İkinci tərəfdə dıqdik mənsubiyyət varsa, o istənilən halda olacaq feili birləşmə, feili sifət tərkibi. Biz ona üçüncü növ təyini söz birləşməsi deyə bilmərik. Bəli, ona görə də burada cavab olacaq yerdəndir. Gəlirik 7-ci suala. Altından xətt çəkilmiş hansı sözlər fikir verin. Bütövlükdə ədat kimi işlənmişdir. Yəni, qoysana, gəlsənə, bütövlükdə də ədat ola bilər. Qoy, gəl, feil, sana, sənə ədat da ola bilər.
Bunu ən sadə üsulunu mən dərs əsnasında sizlərə demişdim ki, cümlə həm tapmaq üçün də hələ birinci rahat tapmaq üçün cümlənin əvvəlində gəlirsə, olacaq bütövlükdə qoysana, gəlsənə ədatı, ədat mövzusunda, yəni bu əmr ədatlarında var. Cümlənin sonunda gəlibsə, orada ədat qoysana, gəlsənə yox, təkcə sana sənədir. Sana sənədir. Bir daha deyirəm. Cümlənin əvvəlində gəlibsə, bütövlükdə ədatdır, qoysana, gəlsənə. Cümlənin sonunda gəlibsə, ədat təkcə sana sənədir. Onun tərkibindəki qoy və gəl ədat deyil, feildir. İndi baxaq. Qoysana iti yox, körpəni biraz gəzdirim. Yəni insanın bir it qədər dəyəri yoxdur da, iti gəzdirmək olar, amma başa düşməyən, qanmayan körpəni axşam vaxtı havaya çıxardıb gəzdirmək olmaz. Bəli, çox gözəl. Qoysana iti yox, körpəni gəzdirim. Yəni burada feil var da, gəzdirmə feili var. Yəni da burada qoymaq feilində nəyə ehtiyac var ki? Qoysana bütövlükdə ədatdır. Çıxardıram cümlədən. İti yox, körpəni biraz gəzdirim. Gəlsənə polisləri yasamala yox, kəşki Şuşaya göndərərdi. Ermənilər Şuşanı paytaxt eləyir. Bizim hələ başımız yasamala qalır. Bəli. Burada da yəni göndərmək feili var. Ona görə də gəlsənə sözünə deməli gəlmək feilinə ehtiyac yoxdur. Polisləri yasamala yox, Şuşaya göndərək formasında. Deməli qoysana, gəlsənə ədat. İndi fikir verin üçüncü cümlə. Götürdüyün çörəkləri yerinə əgər bu bütövlükdə ədatdırsa, onda cümlədən çıxardıram. Qələmi qoymuşam, bax bura. Cümlədən çıxartdım. Götürdüyün çörəkləri yerinə və feil hara getdi? Deməli, bütövlükdə ədat deyil. Götürdüyün çörəkləri yerinə qoy, feil, xəbər, ədat təkcə sana, sənədir. Sən də buraxılış məntəqəsinə pul verib, bizim tərəflərə gəlsənə, sən də buraxılış məntəqəsinə pul verib, bizim tərəflərə gəl, feildir, xəbərdir, ədat hansıdır, sana, sənədir. Yəni, cümlədə başqa bir feil varsa, onda qoysana, gəlsənə, bütövlükdə ədatdır. Cümlədə başqa bir feil yoxdur, ancaq qoymaq, gəlmək feili varsa, oradakı ədat bütövlükdə yox, təkcə sana, sənədir. Deməli, tapşırığın doğruca 1, 2, 7-də cavab olacaq A bəndi, bəli. Keçirik növbəti 8-ci suala. Həm zərf, həm də başqa nitq hissəsi kimi işlənə bilər. Deməli, müəllimlər, bunu dəfələrlə qeyd etmişəm, yenə də qeyd edirəm, ümid edirəm ki, imtahanda belə səhvə yol verməzsiniz, bir dəfəlik yadda qalar. Bir dəfəlik yadda saxlayın ki, bizə nə deyil? Zərf və başqa nitq hissəsi. Elə, belə, zərfi yoxdur. Bizə nə deyir? Həm zərf, həm başqa nitq hissəsi. Elə, belə, zərfi yoxdur. Baxın, məsələn, deyir ki, elə, məsələn, deyir ki, çalışır. Elə çalış. Aha, fikir verin indi bura. Elə çalış. Deyək ki, müəllim, bəs elə çalış, necə çalış? Bəs bu nədir? Bu cümlə üzvü, mübtədə, xəbər, tamamlıq, təyin, zərflik. Cümlə üzvü kimi zərflikdir. Cümlə üzvü kimi. Bizdə zərflik yox, zərf, morfoloji vahid, nitq hissəsi soruşulur. Bəs nitq hissəsi olaraq nədir? Morfoloji vahid olaraq nədir? Əvəzlikdir, əvəzlikdir. Elə, belə, sifətin də yerində işlənə bilər, sifət əvəz edə bilər, zərfin də yerində işlənə bilər, zərf əvəz edə bilər, amma morfoloji baxımdan yenə də olacaq əvəzlik. Yəni, əvəzlik hansı nitq hissəsi deyə bilməzsən. Bir dəfəlik yadda saxlayın ki, elə, belə, zərfi yoxdur. Sifətin və zərfin yerində işlənə bilər, doğrudur. Amma yenə də morfoloji baxımdan nitq hissəsi olaraq əvəzlik olacaq, zərf olmayacaq. Kənd, ümumiyyətlə, kənd zərf deyil ki, kənd isimdir. Bu məlum məsələdir. Dönə-dönə, tikə-tikə, bunları demişdik ki, yerinə görə zərf də ola bilər, feili bağlama da ola bilər, amma burada elə var. Bunları götürə bilsək də elə işi pozur, olmaz. D bəndi də olmaz, C bəndində kənd var, olmaz. A bəndində elə-belə var, olmaz. Gəldik C bəndi, qoşa-qoşa zərf ola bilər, həm də başqa nitq hissəsi feili bağlama ola bilər. Amma fikir verin, gilə-gilə, asta-asta. Yəni, burada A şəkilçisi deyək ki, yoxdur ki, biz ona nədir? Ancaq feili bağlama deyə bilərik də, məsələn, deyək ki, baxın, məsələn, dönə-dönə sözünə fikir verin. Mən bunu kök şəkilçə ayırsam, buna həm feili bağlama, həm də zərfdir ki, mən burada A aydın, bu zərf kimi işlənə bilər.
Yəni biz buna feili bağlamaq, həm də başqa nitq hissəsi deyə bilmək. Yağış yağır, gilə-gilə, yenə zərfdir, olmaz. İndi gəldik tək. Aha, tək sözünün işləmə məqamlarına baxırıq. Tək yaşamaq feili aiddir, zərf. Sən tək, bitişik yazılır, sən kimi, qoşma. Tək sənə inanıram, yalnız sənə inanıram, ancaq sənə inanıram, məhdudlaşdırıcı ədat. Tək əldən səhv çıxmaz, hansı əldən sifət kimi. Deməli, tək sözü həm zərf, həm də başqa nitq hissələri kimi işlənə bilər. Doğrudur. Kəndə gecə çatdıq. Nə vaxt, nə zaman çatdıq? Gecə zərfdir. Amma desəm ki, gecə gündüzdən uzundur, nədən uzundur? Burada həm də başqa nitq hissəsi isim kimi işləndir. Sonra gələrsən, nə vaxt, nə zaman? Zərf kimi işlənir. Məndən sonra çıxıb getdi. Burada isə qoşma kimi işlənir. Deməli, tək, gecə, sonra sözləri həm zərf, həm də başqa nitq hissələri kimi işlənə bilər. 8-də cavab olacaq B bəndi. İndi gəldik 9-cu suala. Bünövrəsi dərin olan cümlədəki isimlərin hallarını ardıcılıqla müəyyən edir. Deməli, burada səhv yazılıbdır. Səhv yazılmaqda səbəb nədir? Çoxları səhv eləyibdir. Çünki sualın şərtinə diqqət yetirməyiblər. Niyə? Cümlədəki isimlərin nitq hissəsi olaraq bizə isim lazımdır. Bütün sözlərin halları yox. Cümlədəki isim. Baxaq görə cümlədəki isim hansıdır? Bünövrəsi, dərin sifət, olan olmayan feili sifət, mərtəbə isim, artırmaq feil, yəni dərin sifət, olmayan feil, artırmaq feil, içəridəki sifətdir. Deyəcəksiniz, bəs cəm şəkli qəbul edin. Sifət isimləşib, bəli, sifət isimləşəndə yenə də sifət sayılır. Biz ona isim deyə bilmərik. Üçün qoşmadır. Yəni, bu da deyil, üçün deyil, hissəcikdir. Həm də bağlayıcıdır. Ətrafdakılar sifət isimləşib, yenə də sifət qalır. Üçün qoşmadır. Təhlükəlidir, necədir? Bu da sifətdir. Deməli, cümlədəki isimlər hansıdır? 2 dənə cümlədə cəmi isim var. 1, 2. Və bu isimlərin hallarını tapmalıyıq. Yəni, bu qədər sadə. Cümlənin şərtinə bir dənə fikir versək diqqətlə ki, bizdən ismi soruşur. Və salam. Bünövrəsi mənsubiyyətdir. Başqa da heç bir şəkilçi yoxdur. Olacaq adlı halda. Mərtəbəsini, nəyi? Mənsubiyyətdən sonra bir dənə də hal şəkilçi gəlibdir. Deməli, onun halını, hansını götürür? Sonuncuya əsasən. Mərtəbəsini nəyi? Təsirli hal şəkilçi. Bünövrəsi adlı halda, mərtəbəsini nəyi? Təsirli halda. Cümlədəki isim, bir də deyirəm, isim. 2 dənədir, bünövrə və mərtəbə. Bünövrəsi adlı halda, mərtəbəsini təsirli halda. Yəni, bu qədər sadə. 9-da cavab olacaq Y bəndi. Sadəcə sualın şərtinə diqqət yetirmək lazımdır. Yerdə qalan hissə özü avtomatik olaraq tapmaq olur. Qrammatik mənaları, yəni bir sözün qrammatik mənası onun hansı nitq hissəsi olması deməkdir. Nitq hissələri fərqli olan cütlüyü müəyyən edir. Mühərrik, motor, mühərrik, yəni bilirik də, isim. Mühərrir, müxbir, jurnalist mənasında. Yenə də isim. Bu da isim, bu da isim. Fərqli olmadı ki, A bəndi getdi. Dəfinə, yəni xəzinə, nə? İsim. Dəfnə, yarpaq, isim. Fərqli olmadı ki, olmadı. İnversiya, yer dəyişmə, nə? İsim. İnersiya. Yəni, bəzən deyə bilərsiniz ki, ay müəllim, biz bunların inersiyada isimdir. Birinci bunu deyim, sonra belə həyəcanlanaram biraz. İnersiya fiziki termindir. Ətalət, sükunət deməkdir. İnversiyada yer dəyişmə deməkdir. Bəzən deyə bilərsiniz ki, ay müəllim, biz bunları hardan bilək? Mən bütün qruplarında orfoqrafiya, arfiya lüğətini işlədirəm. Həmin lüğətdə də yəni, bu sözlərin hamısı verilibdir. Orada inversiyada var, inersiyada var, qarşısında fiziki termin olaraq qeyd olunub, ətalət, sükunət, qarşısında hətta nitq hissəsi qeyd olunub. Orada mühərrir də var, mühərrik də var, orada dəfinə də var, dəfnə də var. Yəni, mən lüğətdən kənar bura söz əlavə etməmişəm. Bunların hamısı dimin, orfoqrafiya, arfiya lüğətində var. Deməli, isim fərqli olmadı. Xəlifə, yəni ondan sonra davamçılar mənasında, xüsusilə də deməli nədir, ərəblərdə. Xəlitə də qızıl külçəsidir, nə? İsim, hər ikisi isim. Nitqsə fərqli olmadı. İndi gəldik. Bəyaz, ağ, necə? Rəngdir, sifət. Bayaz isə yenə də lüğətdə var, qarşısında qeyd olunub, dəftərçə. Cəlil Məmmədquluzadə, anamın kitab tragikomediyasında da var, orada adı qeyd olunur. Bayaz, heç yəni əsəri bilməsəz belə, ədəbiyyatla əlaqəsi olmasa da belə, ən azından B hərfini lüğətdən oxuyanda, gözdən keçirəndə görürük ki, orada qarşısında nitq hissəsi yazılıb. İsim mötəzədə yazılıb, dəftərçə. Yəni, kiçik qeyd dəftərçəsi, çünki bu mənada.
Bəyaz sifət, bayaz isim. Fərqli oldu? Bəli. Deməli, tapşırığın doğru cavab olacaq C bəndi. Ondan sonra gəlirik 11-ci sual. Deməli, biri eyni köklü ardıcıllığına aid deyil. Eyni köklü deyil. Yəni, bunlardan hansı 5 dənədən hansı eyni köklülərə daxil deyil. Eyni köklünü tapmaqdan ötürü müəllim demişdim ki, biz sözlərin özünə fikir verməyin. Çox adam sözün özünə fikir verir. Deyir ki, bu sözün digər sözünə əlaqəsi yoxsa o eyni köklü. Yox, yox. Tamamilə yanlışdır müəllimlər. Eyni kök adında var. Eyni kök. Eyni kök. Bizə bunun kökləri lazımdır. Yarıq sözü yarmaq feilidir. Yarmaqdan yarıq. Feil. Aha. Yarğan. Bəli. Yarmaqdan yarğan. Kök feildir. 2 feildir. 1 də feildir. Bizə mənə lazımdır ki, əsas kökləri eynidir yoxsa yox. Yaralanmaq. Yarmaqdan yara. Yaradan yaralamaq. Yaralanmaq formasında. Yəni kök nədir? Yarmaq feilidir. Daşı götürdü, vurdu başına, yardı, nə əmələ gəldi? Yar əmələ gəldi. Feil. Bu da feildir. Yarılmaq. Yarmaqdan yarılmaq. Burada da deməli nədir? Feildir. Burada da feildir. Yarmaq feilindən söhbət gedir. Aha. Deməli, yarmaq, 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 yarmaq. Hamısı eyni köklü sözdə 2 əsas xüsusiyyət var. Deməli, 1. Düzəltmə olmalıdır mütləq. Düzəltmə olmalıdır. Və kökləri eyni nitq hissəsinə aid olmalıdır. Düzəltmədir, bəli. Düzəltmədir, bəli. Düzəltmədir, bəli. Düzəltmədir, bəli. Birinci xüsusiyyət ödəndi. Hamısının kökü yarmaq feilidir, bəli. Bəs burada niyə? Yar, dıqdik üstəgəl mənsubiyyət. Feil sifət şəkilçisidir. Feil sifət şəkilçiləri ümumiyyətlə təsniflənməyən feillərin şəkilçisi qrammatik şəkilçilərdir. Bu sözün tərkibində leksik şəkilçi var. Bu söz düzəltmə sözdür. Yox. Sadə sözü eyni köklülər içərisində verə bilmərik. Eyni köklü söz mütləq düzəltmə olmalıdır. Yardığım sözü yarmaq feili olsa da, kökü yarmaq feili olsa da. Amma sadə sözdür. Axı sadə sözlər eyni köklülər içərisində verilə bilməz. Deməli, cavab olacaq 3 A bəndi. Bəli. Bəzən 3 olub C bəndi götürənlər də var. Elə buradan birbaşa diqqətsizlik elib C götürənlər də var. Tapır, amma diqqət eləmək lazımdır ki, 3 bəndlər içərisində harada var? 1, 2, 3 deyə getmir. 3 birinci gəlib A bəndində. Ona görə diqqətli olmaq lazımdır. Bu belə. Ondan sonra gəlirik neçənci sualdır. Deməli, baxırıq 12-ci sual. Hansı nümunələrdə frazoloji birləşmələr cümlənin baş üzvləri, yəni mübtədə xəbər yerində işlənibdir? İmtahandan çıxanda qaşqabağı yer süpürürdü. İmtahandan çıxanda nə vaxt, nə zaman? Bu zərflikdir. Qaşqabağı yer süpürmək. Bir yerdə xəbər. Çünki frazoloji birləşmə cümlə üzvü kimi təhlil olanda qaşqabağı yer süpürmək. Frazoloji birləşmədir, bir yerdə xəbər götürülür. Frazoloji birləşmə baş üzv, xəbər yerində işlənibdir. Deməli, 1 doğrudur. Ürəyimə yatmayan adamları kimi adamları, hansı adamları? Ürəyimə yatmayan. Ürəyinə yatmayan frazoloji birləşmədir, amma cümlə üzvü kimi nədir? Təyindir. Baş üzv mübtədə xəbərdə bu təyin olmadı. Bəzən deyir ki, dostluqdan çıxardan, dostluqdan çıxarmaq, bəli, niyə? Artıq sosial şəbəkələr həyatımıza o qədər işlənir ki, əlavə olunub ki, mən xoşlamadığım adamları, ürəyimə yatmayan adamları sosial şəbəkədə, məsələn deyir ki, Instagramda və yaxud da Facedə dostluğumdan çıxarıram formasını. Yəni, dostluqdan çıxarmaq bu frazoloji birləşmədir. Ürəyimə yatmayan adam, hansı adam? Burada frazoloji birləşmə cümlə üzvü kimi təyindir. Ona görə ki, olmaz. Müdavimlərin nəticələri, inşallah o 60-ları görüb seni. Sanki ruhumu oxşayırdı. Ruhunu oxşamaq frazoloji birləşmədir. Müdavimlərin nəticələrinə mübtədə bu bizə lazımdır. Bizə frazoloji birləşmə ruhunu oxşamaqdır. Xəbər vəzifəsində işlənib. Doğrudur. Kimsəyə torba tikmək sənə yaraşmaz. Kimə sənə yaraşmaz xəbər. Nə sənə yaraşmaz? Kimsəyə torba tikmək. Torba deməli nədir? Torba tikmək. Kimyəsə torba tikmək. Yəni burada da mübtəda vəzifəsində işlənir frazoloji birləşmə. Baş üzvdə mübtəda. Aha. Deməli 1, 3, 4 tapşırığın doğru cavabı olacaq B bəndi. Əlindəki işi başa vurmağa az qalmışdı. Nəyə az qalmışdı? Başa vurmağa. Başa vurmağa nəyə? Burada da təbii ki, mübtəda xəbər vəzifəsində deyil. Ona görə də
olmayacaq. Frazoloji birləşmələrin baş üzvləri mübtəda və xəbər vəzifəsində işləndiyi 1, 3, 4. Tapşırığın doğru cavabı 12-də olacaq B bəndi. Ondan sonra gəlirik 13-cü sual. Uyğunluğu müəyyən edin. Məhsul feilə uyğun gələn, qaydışa uyğun gələn və məluma uyğun gələn feilləri tapmalıyıq. Birinci ümumiyyətlə, deməli, məhsuldan söhbət gedirsə, orada yəni düzəltmə olmalıdır. Feildən düzələn. Yazmaq, yazılmaq kim tərəfindən yazılır? Bilinmir. Bəli, yazılmaq məhsul növdədir. Quyu qazılıb kim tərəfindən qazılıbdır? Sən demə, ilin əvvəlindən mənə quyu qaza-qaza gəlirlərmiş, mən saf da yəni bunları görmürəmmiş. Bəli, yazmaq, yazılmaq, qazmaq, qazılmaq kim tərəfindən yazılıbdır? Anonim ərizələr. Bəli, kim tərəfindən quyu qazılıbdır? Bilinmir, məhsul növdədir. Ümid edirəm ki, bu izahlarla sizin üçün daha belə nədir? İnteqrasiya eləməklə sizin üçün daha aydın olar. Yazılmaq kim tərəfindən? Bilinmir. Qazılıb kim tərəfindən? Bilinmir. Məhsul növdədir. Bir də olacaq, deməli, A ilə B. Bura biz niyə A yazdıq? Yəqin həyəcanlandıq. A ilə B. Sonra sürünmək, sürmək, özü sürünür də. Özü sürünür. Hərəkət öz üzərində icra olunur. 2-də olacaq C. Otarmaq, otdan otarmaq. Əgər bir feil başqa nitq hissəsindən düzəlibsə, yəni adlardan düzəlibsə, tərkibində adlardan feil düzəldən şəxsi varsa olacaq məlum növdə. 3-də olacaq D. Yaşamaq, yaşdan yaşamaq 1 yaş, 5 yaş, 10 yaş, 50 yaş, 60 yaş. Bəli, pensiya yaşına çatmadı. Ya Allah, getdi. Allah xoşbəxt eləsin. Bəli, yaşdan yaşamaq. İsim. Bir feil başqa nitq hissəsindən düzəlibsə, adlardan düzəlibsə olacaq məlum növdə. Bu da oldu Y. Deməli, yazılmaq, qazılmaq A ilə B. 1-də olacaq A ilə B. Sürünmək qayıdış növdə 2-də olacaq C. Otarmaqla yaşamaq məlum növdə 3-də olacaq D ilə Y. Tapşırığın doğru cavabı olacaq Y bəndi. Bəli. 14-cü sual. Cümlənin sintaktik təhlilini müəyyən edin. Yəni, cümlə üzvlərinə görə təhlil edin. Deməli, çobanın çomağından qorxub baş qaldıra bilməyən qoyunun istiqamətçisi öndə gedən qoyunun quyruğu olar. Yəni, onlar burada dırdir, yəni müstəqil xəbər deyil. Müstəqil xəbər deyil. Burada dırdir mövqeyindədir. Yəni, qoyunun quyruğu dur mənasında. Qoyunun quyruğu, yəlik, mənsubiyyət. 3-cü növ. Onlar da ki, dırdir mövqeyindədir. 3-cü növ cümlə üzvü kimi təhlil olunanda parçalanmır. Oldu, hamısı bir yerdə xəbər. Qoyunun quyruğudur. Nə? Nə qoyunun quyruğudur? Deməli, qoyunun istiqamətçisi. Qoyunun istiqamətçisi qoyunun quyruğudur. Qoyunun quyruğu. Hansı qoyunun quyruğu? Öndə gedən. Gedən feil sifətdir. Öndə gedən feil sifət tərkibidir. Feil sifət tərkibi də cümlə üzvü kimi təhlil olunanda tərkiblər demişdik. Ayrılmır. Xəbərin təyini. Qoyunun quyruğu. Hansı qoyun? Öndə gedən xəbərin təyini. Nə? Qoyunun istiqamətçisi, mübtəda. Hansı qoyun? Çoban çomağından qorxub baş qaldıra bilməyən. Bilməyən feili sifət, çoban çomağından qorxub baş qaldıra bilməyən feili sifət tərkibi. Tərkib də cümlə üzvü kimi təhlil olunanda ayrılmır bütövlükdə. Cümlənin bir üzvü kimi götürülür. Deməli, bu cümlədə mübtədanın da təyini var, xəbərin də təyini var. Təyin mübtəda, təyin xəbər. Onsuz da diqqətlə fikir versək, bəhdər hissəsində təyinlə başlayan bir dənə C bəndidir. Ona görə də 13-də cavab olacaq, 14-də cavab olacaq C bəndi. Sonra keçirik 15-ci sual. Deməli, 15-ci sualda söhbət nədən gedir? Biz doğrunu və yanlışı, bunlardan doğru və yanlış olanı tapmalıyıq. Sxemləri, qrafiklərlə qeyd eləmişəm, yeni tipli suallardandır. Deməli, bütün cümlə üzvləri həm əlavəli, həm də həmcüs ola bilər. Tamamilə doğrudur. Bura yazıram D. Doğru. Əlavələr aid olduğu cümlə üzvündən sonra gəlir və adətən tire ilə ayrılır. Əlbəttə, tire ilə ayrılır. D bəndi doğrudur. Deməli, doğru. Həmcüs üzvlər bərabər hüquqlu olmur. Niyə olmur ki? Həmcüs üzvlər bərabər hüquqlu olur. Ona görə də aralarında tabesiliyə əlaqəsi olur. Biri digərinə tabe olmur. Bərabər hüquqludur. Eyni funksiyanı yerinə yetirir. Deməli, bu səhvdir. Yanlış. Deyil, yox sözləri həmcüs xəbər ola bilmir. Niyə ola bilmir ki? Səhvdir. Elə bil ki,
xəbərin əvəzləyicisi kimi işlənəndə, bayaq indi cümləni göstərəcəmsə, yuxarıdakı nümunələrin tərkibində var idi. Deyil, yox sözləri həmciz xəbər mövqeyində olanda digər xəbərin əvəzləyicisi kimi işlənərək xəbər ola bilir. Bu deyir ki, bilmir. Səhvdir, yanlış. Deməli, sxeminiz olur. Doğru, doğru, yanlış, yanlış. Hardadır? Birinci, doğru, doğru, yanlış, yanlış. Tapşırığın doğru cavabı A bəndi. İndi bu deyil, yoxa aid buradakı nümunə var idi. Məsələn, görək o nümunə hardaydı, sizə onu göstərim. Bayaq təhlil eləyəndə qarşımıza çıxmışdı. O hardasa var idi. Bəli, hardasa var idi. Deməli, aha, burada fikir verin. Ağıl yaşda deyil, başdadır. Fikir verin, deyil, yəni yaşdadır, yaşda deyil hissəciyi. Düzdür, burada yaşda deyilin tərkibindədir. Amma ayrılıqda, məsələn, deməli, ayrılıqda da xəbər ola bilər. Məsələn, ağıl yaşda deyil, başdadır, amma başa ağıl verəndə yaşdır. Məsələn, ağıl yaşda deyil və yaxud da yaşda yox, başdadır. Məsələn, mən sənə yox, ona inanıram. Yəni, inanmağın əvəzləyici, mən sənə inanmıram, ona inanıram. Deyillə yox, müstəqil şəkildə xəbər mövqeyində. Baxın, gəlsənə polisləri yasamala yox, Şuşaya göndər. Göndərə fiilinin əvəzləyici kimi müstəqil şəkildə nədir? Xəbər kimi işlənibdir. Gəlsən polisləri yasamala göndərməyək, Şuşaya göndərək. Bu xəbərin, bu fiilin əvəzləyici kimi işlənəndə müstəqil şəkildə də qoşulduğu sözlə bir yerdə də deyil, yox sözləri xəbər ola bilər. Bunu da elə cümlələr üzərində sizə göstərmiş oldum müəllimlər. Ondan sonra gəlirik növbəti sualımıza. Aha, mətnlərə gəlirik. Mətnlər gözəl. Keçən ildə demişdilər, amma salmadılar. Ümid edirik ki, yəni bu il olar və sizin əslində mətn tipli sualların düşməyi sizin üçün deməli avantajdır. Çünki mətn elə də çətin olmur və asan olur. Qoşun qaranlıqda yol ilə gedirdi. Daşlıq əraziyə çatdıqda sərkərdə üzünü əskərlərinə tutub dedi. Bacardığınız qədər yerdəki daşlardan götürün. Sabah bu daşlardan həm götürənləriniz, həm də götürməyənləriniz təəssüflənəcəksiniz. Sərkərdələrinə itaət edən əskərlər bacardıqları qədər xırda daşlardan götürdülər. Əlavə yük daşımaq istəməyən tənbəllər isə bu işdən boyun qaçırdılar. Qoşun həmin ərazini artıq arxada qoymuşdu. Sərkərdə əskərlərinə yığdıqları daşı yerə tökmək əmrini verdi. Hər kəs təəccüblənir, yəni daşı yerə tökəndə təəccüblənir. Qaranlıqda adi daş kimi görünən daşların qiymətli daş qaşları olduğu məlum olur. Götürənlər, niyə az götürdüm? Keşkə çox götürsəydim, bilsəydim. Götürməyənlərsə, niyə götürmədim deyə təəssüf hissi keçirir. Sərkərdə üzün əskərlərinə tutub deyir. Yaxşı işlər, əməllər də bu daşlar kimidir. Bu dünyanı keçdikdən sonra insanları xilas edə bilər. Elə yanında olduğu kimi 20-ci cümləyə baxaq, suala baxaq. Mötərizə daxilində verilmiş cümlənin düzgün tələffüzünü müəyyən edir. Baxaq görə mötərizə daxilində verilən cümlə hansıdır? Daşlıq əraziyə çatdıqda sərkərdə üzünü əskərlərinə tutub dedi. İndi baxaq. Burada tapşırığın doğru cavabı olacaq B bəndi. Niyə? Daşlıq sözü olur, iki fərqli məqam var. L-dıya çevrilir 1, q-xıya çevrilir 2, daşdıq. Əraziyə heç nə yoxdur. Çatdıqda, çatdıq, oradakı q, q-dan sonra samit gəldiyinə görə q-x kimi tələffüz olunur, çatdıqda. Sərkərdə üzünü əskərlərinə, əskərlərinə tutub dedi. Deməli, həmin cümlənin düzgün tələffüz forması bu şəkildə. Daşdıq əraziyə çatdıqda sərkərdə üzünü əskərlərinə tutub dedi. Belə olmalıdır. İndi fikir verin. Daşdıq x olmalıydı. A bəndi səhvdir. Heç başqasına baxmıram. Daşlıq d olmalıydı. Səhvdir. Daşdıq düzdür. Əraziyə çatdıqda. Bu da düzdür. Aha. Əskərlərinə. Əskərlərinə olmalıydı. Səhvdir. Daşdıq düzdür. Əraziyə çatdıqda q-xıya çevrilməli olmalıdır. Bəzən deyirlər ki, ay müəllim, biz belə demirik axı. Müəllimlər, yadda saxlayın, siz elə deməyə bilərsiniz.
Hərənin bir danışıq tərzi, hərənin bir dialekti, hərənin bir ləhcəsi var, hərənin bir bölgəsi var, hərə bir ərazidə, bölgədə böyüyüb boya başa çatıb deməyə bilərsiniz. Amma yadda saxlamaq lazımdır ki, bu dialekt şivə ilə yanaşı bir də sözlərin ədəbi dil qaydaları var. Ədəbi dil normaları var. Yəni, onların ədəbi dildə düzgün bir tələffüz qaydası var. Sən deməyə bilərsən, amma ən azından bilməlisən ki, ədəbi dildə bu söz bax, bu şəkildə tələffüz olunmalıdır. Sən indi təsəvvür elə imtahana getmirsən, deyirsən ki, mən, məsələn, deyək ki, əskərlərinə sözünü əskərlərinə demirəm. Yəni, demirsənsə, inad edirsənsə, amma fakt biz bilirik ki, bu tələffüz formasında əskərlərinə formasında olmalıdır. Düzdür? İmtahanda sən onu götürüb bu şəkildə qeyd edirsənsə, o zaman imtahanında, yəni sualında cavabı səhv çıxmış olacaq. Yəni, ən azından bilməliyik ki, ədəbi dildə bu şəkildə tələffüz olunur. Sən deməsən də belə. Ona görə də ədəbi dil qaydasını vərdiş eləmək lazımdır. Xüsusilə də bir ibtidai sinif müəllimi sabahsı gün o körpələrin qarşısına çıxanda, o beyinləri təmiz, ağ vərəq olan şagirdlərin qarşısına çıxanda ədəbi dildə danışmağı bacarmalıdır. Ədəbi dildə sözü düzgün tələffüz etməyə bacarmalıdır ki, o şagirdlər də ona baxıb düzgün öyrənsinlər. O şagirdlər də onlardan təməlləri möhkəm olsun, təməlləri düzgün olsun ki, gələcəkdə onlar üçün problem olmasın. Bəli. 19-cu suala bu dəfə arxadan başladıq. Aşağıdakı atalar sözlərindən hansı mətnə uyğundur? Yəni, burada onların böyüyü var, onların qoşunun başçısı var, sərkərdəsi var. Onlara bir öyüd nəsihət verir, onlara məsləhət verir ki, götürün. Həm də qabaqsadan deyir ki, bax, qabaqsadan sizə deyirəm, götürün. Çünki sonra peşman olacaqsınız, əgər qulaq asmasınız. Hətta götürənlər də belə deyək ki, onlar da təəssüf hissi keçirəcək ki, kaş ki, daha çox götürərdim, qulaq asardım, daha çox götürərdim. Ona görə deyik, böyüyün sözünə qulaq asmayan, böyüdə qalır. Doğru cavab budur. Niyə? Su içdiyin yol böyüyün mətnindəki, yəni çıxan məna ilə, mətnindəki cümlələrlə heç bir əlaqəsi yoxdur. Bala baldan şirindir, mətndən nə əlaqəsi var? Abdaldan, yəni axmaqdan, səfehdən paşa olmaz, taxtadan maşa, buna əlaqəsi yoxdur. Bu da ki, çox gözəl bir məsələdir, atalar sözüdür, aforizmdir. Bəli, deyir ki, baldızım, çuvaldızım, hərdən gələr, sancar gedər. Çox gözəldir, amma mətndən heç bir əlaqəsi yoxdur. Ona görə də götürmürük. Tapşırılan doğru cavab 19-da olacaq. A bəndi, bəli. Gəlir 18. Tünd qara hərflə verilmiş frazoloji birləşmənin sinonimini müəyyən edir. Baxaq görə, frazoloji birləşmə tünd qara hərflə verilmiş hansıdır? Boyun qaçırdılar. Boyun qaçırmaq frazoloji birləşməsinin, yəni məsuliyyəti üstündən atmaq, məsuliyyət götürməmək mənasında, hiss etmək. Dərisini boğazından çıxarmaq, yəni bunun məsuliyyəti hiss etməmək nə əlaqəsi var? Canına üşütmə düşmək, yəni əlaqəsi yoxdur. Başa vurmaq, sonlandırmaq, yekunlaşdırmaq, elədiyini başa qalxmaq, can vermək, ölmək və yaxud da dirilmək. Aha, məsuliyyətdən uzaq durmaq, yaxasını qırağa çəkmək, boynundan atmaq, deməli, boyun qaçırmaq. Bax, bunlar hamısı məsuliyyətdən kənar durmaq, məsuliyyətdən uzaq durmaq mənasına gəlir. Frazoloji birləşmənin sinonimi də frazoloji birləşmə olmalıdır. Ona görə də 18-də cavab olacaq Y bəndi. Qarşısında Rum rəqəmləri, Roma rəqəmləri verilən sözlərdən ikisi səhv yazılıb deyə bizdən soruşur. Baxaq, qarşısında Roma rəqəmləri verilənlərə mətndə baxaq. Birinci budur. Təəssüf, 2ə, 2s, təəssüflənəcək, siz də deyilsiniz, hamısı doğrudur. 2. İtaət yox, burada Y olmamalıdır. İtaət yazılır, sait qoşalır. Özdə demişdik ki, tələffüzdə də itaət sadəcə uzanma var. Nə yazılışında, nə də tələffüzündə Y olmamalıdır. Deməli, biri 2-dir. Sonra, daş-qaş defislə yazılır, bu doğrudur. Deməli, 1 doğrudur, 3 doğrudur. Hələ ki, 2 səhv çıxıbdır. Sonra, hiss sözündə 2 s var, ondan sonra sait gələrsə düşmür, doğrudur. Bu da ki, səhvdir. Bu da səhv olacaq 5. Səhvdir, niyə? Yaxşı işlər, yəni bu ləhcədir. Yaxşı olmalıdır. Yaxşı. Yəni, yaxşı işlər, əməllər, Bakı, yəni ləhcəsi dialekt formasında yox. Yaxşı yox, yaxşı olmalıdır. Tələffüz formasında yox. Düzgün yazı qaydası olmalıdır. Deməli, 2. Haradaydı bu 2? İtaət, bir də yaxçı. 2 ilə 5. Bunlar deməli səhv yazılıbdır. 2, 5. Haradadır? D bəndindədir. Aha. Sonra gələk və sonuncu sualımız sadəcə biz arxadan gəldik deyə. Altından xət çəkilmiş sözü hansı sözlə əvəz etmək olar? Altından xət çəkilmiş söz mətnində baxaq hansıdır?
boyun qaçırdılar. Aha. Boyun yox, altından xətt çəkilmişdir. Arxada qoymuşdu. Qoşun həmin ərazini artıq arxada qoymuşdu. Arxada qoymuşdu. Yəni ötüb keçmişdi, ötmüşdü. Arxada qoymuşdu, qabaqlamışdı, qarşılamışdı, yaxınlaşmışdı. Nə bilim, işğal etmişdi. Arxada, həmin ərazini arxada qoymuşdu. Yəni ötüb keçmişdi, ötmüşdü. Deməli 16-da da doğru cavab olacaq C bəndi müəllimlər. Ümid edirəm bu sınaq və bu tipli suallar bu qədər xırdalığına, incəliyinə qədər istər şərtində, istərsə də cümlələrin seçimində, istərsə də cümlə seçimində olan bəzi məqamlarda, yəni ümid edirəm ki, sizlər üçün imtahanda çox gərəkli, lazımlı, vacib məqamlardan olacaq. Bəli, imtahan qabağı özünüzü bir yoxlamış oldunuz, kimin harda boşluğu var onu görmüş oldu. Ümumiyyətlə bu sınaqdır. Sınağın nəticəsindən heç vaxt həvəsdən düşmək lazım deyil. Çünki həvəsdən düşməklə, kənara çəkilməklə heç kimə heç nə eləmir. Əksinə, kim nə eləyirsə özünü eləyir. Ona görə də sınaqdan çıxan nəticələrdən, yəni səhvlərdən bir nəticə çıxardıb, onlar üzərində çalışıb, daha da həvəslə çalışmaq, oxumaq, işləmək lazımdır ki, o səhvləri bir də eləməyəsiniz. Həyatda olan təcrübələr nədir? Təcrübələr olan səhvlər əsasında çıxan nəticələrdir. İnsan nə qədər səhv eləyərsə, o qədər çox təcrübəsi olar. Yəni, başa düşən insandan ötürü də elə dahi səhv eləyə getməkdən söhbət getmir. Mən bir dəfə burada səhv elədimsə, yəni bu mənim üçün bir dərs oldu. Buradan özüm üçün bir nəticə çıxardım. Bildim ki, hansı məqamda boşluğum var. Getdim həmin mövzu üzərində daha da çox çalışdım və o səhvləri aradan qaldırmış oldum. Ümid edirəm ki, olan səhvlərdən bir nəticə çıxararsınız, onların üzərində çalışarsınız və imtahanda nəticələr daha da super olmuş olar. Oldu müəllimlər, çox sağ olun, təşəkkür edirəm izlədiyiniz üçün.